Mən 5 ildən çoxdur ki, Azərbaycan Cumhuriyyəti və onun davamı olan Azərbaycan siyasi mühacirəti ilə bağlı korreksiya materialları toplayıram. Bu korreksiya materiallarına fotoşəkil və məktublar, müxtəlif sənədlər, jurnal və imzalı kitablar daxildir. Tarixşünaslığımıza azı bir 300-ə yaxın yeni material qazandırmışam ki, bunların da əksəriyyəti məktub və fotoşəkillərdir. Gördüyünüz kimi, əsasən mühacirətdə olan mühacirlərin çəkdikləri fotoşəkillərdir, onların çatdıqları jurnallardır, bir-birinə yazdığı məktublardır və burada başda Məhəmməd Əmin Rəsulzadə olmaqla onun silahdaşlarının, əqidə yoldaşlarının yazdıqları məktublardır. Hesablamalarıma görə bir $7,000 civarında bir məbləğ xərclənibdir. Bu materialların xərcini mən özüm çəkməmişəm, yəni çox cüzi bir qismini mən özüm çəkmişəm. Daha çox Azərbaycan vətəndaşları mənim sosial mediada başlatdığım kampaniyaya verdiyi dəstək nəticəsində almışıq. Korreksiyam deyərdim ki, xalqa tamamilə açıqdır, çünki xalqın pulu ilə alındığına görə davamlı sərgilər keçirdirəm və istəyən də qonaq olub baxa bilir. Cümhuriyyətin 100-cü il dönümündə 23 sərgi keçirdim. Yəni, hər kəs materialları demək olar ki, iştirakçılar canlı şəkildə görüblər, toxunublar və kitablarımızda istifadə etmişik. 3 kitabımız çıxıbdır bu mövzuda. Korreksiyamdakı bu fotoşəkillərin bəziləri məhz Cümhuriyyət illərində çəkilibdir. Məsələn, bu fotoşəkili göstərmək istəyirəm. 1918-ci ilin iyun ayının axırlarında çəkilibdir. Azərbaycan nümayəndə heyətinin İstanbul konfransındakı görüşüdür. Osmanlı nümayəndə dəvərlə birlikdə. Görürsünüz, burada heyətin rəhbəri Məhəmməd Əmin Rəsulzadə idi. Eləcə də heyətin üzvləri kimi Xəvi bəy Xas Məhəmmədov, Aslan bəy Səfi Kürdiski, Əhməd bəy Pepinov, Əkbər Ağa Şeyx Hüsramzadə, Qaytabaşı Parkovnik. Yəni bu artıq bu fotonun 102 yaşı var. Eləcə də Cümhuriyyətin rəsmi qəzeti olan Azərbaycan qəzetinin redaksiya heyətinin fotoşəkildir ki, mərkəzə Məhəmməd Əmin Rəsulzadə yerləşib, çünki o özü də həm də qəzetin ən aktiv yazarlarından biriydi və bu şəkildə bizim çox qiymətli dəyərli şəxsiyyətlərimiz var. Məsələn, Üzeyir bəy Hacıbəyli Azərbaycan qəzetinin türk dilində olan versiyasının redaktoru idi, Şəfi bəy Rüstəmbəyli rus dilində olan versiyanın redaktoru idi və burada üç xanım əməkdaşı görürsünüz, Şəfiqə xanım Əfəndizadədir, Ruqiyyə xanımdır. Yəni, onlar artıq çağdaş demokratik cümhuriyyətdə kişilərlə bir arada fotoşəkil daha çəkdirə bilirdilər. Sonra biz Mustafa Vəkiloğlu da Məhəmməd Hadini görürük. Mən bunu xüsusən vurğulamaq istəyirəm ki, Sovet dönəmində Məhəmməd Hadi haqqında belə bir yalancı iddia var idi ki, o küçədə şeirlərini satırdı. Amma siz görürsünüz ki, Cümhuriyyət illərində o Məhəmməd Əmin Rəsulzadənin olduğu bir kollektivdə şəkil çəkdirir və geyimi də yerindədir. Hətta Cümhuriyyət illərində onun bir kitabı da çıxıbdır. Yəni ki, o iddiaların hamısı yalan idi. Cümhuriyyətin rəsmi qəzetindən bir səhifədir mənim arxivimdə. Azərbaycan qəzetinin xüsusi buraxılışıdır. 1919-cu 28 may buraxılışıdır. Yəni, bir illik münasibəti ilə ki, burada da əsas liderlərin şəkilləri veribdir. Rəsulzadədir, Əli Mərdan bəy Topçubaşıdır, Həsən bəy Ağayevdir. Cümhuriyyətin bir yaşı münasibətini çəkilmiş bir fotoşəkildir. Gördüyünüz kimi, indiki İsrailiyyə küçəsidir. O zamanlar parlament caddəsi adlanırdı. Yəni, milli ordumuz hərbi parad keçirmişdi. İnsanlar gördüyünüz kimi küçədədir və sevinclə bu bayramı qeyd edirlər. Əslində açıq deyim ki, bu dövrü araşdırmağıma mənim bu materialları əldə etməyimlə başladı. Bilirsiniz ki, bir material elə bir şeydir ki, o yenilikdi və hər bir tədqiqatçı, jurnalist istəyir ki, o yenilik birinci olaraq özü təqdim etsin. Əvvəlcə bu bir şəkildən başladı. Daha sonra materiallar çoxaldıqca və başa düşdüm ki, artıq məndə bir neçə kitab yazacaq qədər material var və bundan sonra yazmağa başladım və oxuculardan da geniş rəğbət gördüyünə görə mən deyəndim ki, kitablar, bir tarix kitabının ikinci nəşrə getməsi Azərbaycanda kitabçılıqda bir yenilikdir əslində. Yəni, adətən tarix kitabları az oxunur. Bu baxımdan özüm də hər dəfə araşdırdıqca həyəcanlanırdım. Çünki həqiqətən yeni bir mənbəni əldə etmək, onu təqdim etmək, xüsusilə əgər bu mənbələr Məhəmməd Əmin Rəsulzadəyə, Əli Mərdan bəy Topçubaşıya, Əhməd bəy Ağoğluna aiddirsə, çox sevindirici, fərəhləndirici haldır. Və biz
biz 30 ildə, yəni müstəqillik 30 ildə kifayət qədər kitab yazılsa da, amma 23 aylıq cümhuriyyət tarixi bitmir ki, bitmir. Bu da 23 ayda cümhuriyyət xadimləri nə qədər fədakarlıqla böyük işlər gördüklərini göstərir və mən deyərdim ki, hələ növbəti neçə 30 ildə də yeni sənədlər tapılacaq, yeni kitablar yazılacaq. Cümhuriyyət mövzusunda yazan tədqiqatçılar arasında mən deyərdim ki, çox cüzi sayda müəyyən münaqişələr var. O da onun da bəziləri daha çox şəxsi problemlərdən qaynaqlanır. Əksinə, Cümhuriyyət sahəsində çalışan insanların tədqiqatçıların hamısı bir-birinlə dostdurlar və mən deyərdim ki, xüsusən yaşlı tədqiqatçılar bizə çox dəstək olurlar. Məsələn, mən ad çəkmək istəyirəm açıq. Ramiz Abutavubov, Ədalət Tahirzadə, Vilayət Quriyev, Nəsiman Yaqubov, Aydın Balayev. Yəni, bizə çox dəstək göstərir və məsələn, Ədalət Tahirzadə mənim iki kitabımın evimi redaktoru olubdur. Məsələn, Vilayət Quriyev Cümhuriyyətlə bağlı bir kitabının çapını bizə həvalə edibdir, çapar nəşirlərindən çıxacaq. Bu baxımdan əksinə, yəni ki, tədbirlər olsun, konferanslar olsun, hər kəs bir-birinə dəstək olur. Şəxsən mən kolleksiyamdan dəfələrlə digər tədqiqatçıların da istifadə etməsinə şərait yaratmışam. Bu İkinci Dünya Müharibəsinin başa çatmasının 75-ci il dönümü idi və bizdən asılı olmayan səbəblərdən azərbaycanlılar müharibənin hər iki cəbhəsində iştirak ediblər. Yəni, həm Rusiya tərəfdə, həm Almaniya tərəfdə və mən Almaniya tərəfdən iştirak edən bizim Azərbaycan regionunun komandanlarından biri Əbdürrəhman Fətəlbəyli Düdənginskiyə aid 15-ə yaxın yeni məktub tapmışam və bu məktublar onun müharibədən sonraki həyatı ilə daha çox bağlıdır ki, o müharibədən sonra Almaniyadan necə xilas olması ilə bağlıdır. Onu çapa hazırlamışıq və inşallah yəqin ki, iyunun axırına qədər çap olunacaq. Hazırda isə Cümhuriyyətlə bağlı isə Məhəmməd Əmin Rəsulzadənin onun haqqında yazmış xatirələri toplamışam. Yəni, həm özünün yazdığı, həm də onun haqqında yazılan xatirələrdir ki, bu da bir ilk olacaq, maraqlı olacaq. Çünki həddindən artıq böyük lider olduğuna görə digər həm onun müasirləri, həm də onu görən gənclər onun haqqında xeyri xatirə yazıblar, onu kitablaşdırmışıq. Bilirsiniz, mən Paşinyanın video konferansını izlədim və orada açıq şəkildə görünürdü ki, onun əvində hər hansı bir sənəd yoxdur. O, Google-dan Azərbaycan regionu yazıb iç çıxan şəkilləri göstərmişdi. Məsələn, dövlətin rəsmi şəkildə çap etdiyi markaları göstərdi və yaxud da ki, Azərbaycan regionunun geyim formasını göstərdi ki, bunların heç birinin Rəsulzadəyə bir dəxli yoxdur. Sadəcə Paşinyan niyə Rəsulzadəni hədəf almışdı? Çünki Rəsulzadə həm Azərbaycan Cümhuriyyətinin qurucusu, həm də ideoloqudur və unutmayaq ki, məhz Rəsulzadənin qurduğu hökumət dövründə Qarabağ Azərbaycanın olubdur və yəni biz bu problemi əslində 1918-20-ci ildə həll etmişdik. Hətta Qarabağdakı Erməni Milli Şurasının 7-ci qurultayında Qarabağın Azərbaycan ərazisi olmasını ermənilər özləri də təsdiq etmişdi və bu isə Rəsulzadə kimi böyük uğuru idi. Və unutmayaq ki, Ermənilərin faşist lideri Nicdə Zəngəzurda, Qarabağda qətliamlar törətdiyi zaman Məhəmməd Əmin Rəsulzadə Müsəlman Şərqində ilk parlament respublikanı elan etmişdi. Bakıda universitet açmışdı. Avropaya 100 tələbənin göndərilməsinə şərait yaratmışdı. Yəni, belə bir insan idi və onun da əsas şüarı insanlara hürriyyət, millətlərə istiqlal idi. Amma bilirsiniz ki, faşizm bütün millətlərin həm istiqlalına qarşıdır, həm hürriyyətinə qarşıdır. Sadəcə bir millətin ucaldılması ilə bağlıdır. Bu baxımdan Rəsulzadənin faşizmlə hər hansı bir əlaqəsini iddia etmək tamamilə qara güruhdan ibarət bir anlayışdır. Zatən regionerlərin də xatirələrində var ki, Məhəmməd Əmin Rəsulzadə əslində demək istəyir ki, bizi tək qoydu və bizim komitənin rəhbərliyinə keçmədi, almanlarla əməkdaşlıq etmədi. Hətta regionerin bir açıq şəkildə yazıb ki, biz Rəsulzadəyə bizim başqanımız olmağı təklif etdiyimiz halda o dedi ki, mən keçmiş dövlət rəhbəri olaraq Alman idarəçiliyində bir rəhbər kimi özümü alçatmağa. Cümhuriyyətin 100-cü il dönümdən sonra mövzunun aktuallaşması məni çox sevindirir. Yəni, biz bilirik ki, əvvəlki illərdə Cümhuriyyət mövzusu müəyyən qədər problemli idi və bu sahənin televiziyalarda göstərilməsi, radiolarda verişlərin hazırlanması, mətbuatda işıqlandırılması çox cüzi bir şəkildə idi. Amma Cümhuriyyətin 100 ilindən sonra demək olar ki, mütəmadi hər il artıq bununla bağlı süjetlər hazırlanır. Biz özümüz televiziyalara dəvət edirik və kitabxanalarda, kitab mağazalarında xeyli bu mövzuda kitablar görürük. Yəni, hər kəs bunun fərqindədir, istər sosial mediada
diqqət etsəniz, həm 28 may günündə, həm 31 yanvar Rəsulzadənin doğum günündə nə qədər insan profil şəkillərini dəyişir, xoş sözlər yazır və artıq şirkətlər də, müəyyən qurumlar da bu mövzuda layihələr də həyata keçirir və bizə də müraciət edirlər və bu sevindiricidir, ümid edirik ki, bu davamlı şəkildə olsun. Bilirsiniz ki, Azərbaycan Cumhuriyyətinin işğalından sonra bizim tariximizdə iki mühüm hadisə oldu. Birincisi, Azərbaycan mühacirətinin olması, ikincisi, repressiyalarla bağlı məsələlərdir və bir neçə öncə Azərbaycanda siyasi repressiya qurbanlarının xatirəsi ilə bağlı muzey yaradırdı və çox da maraqla qarşılandı. Bu baxımdan mənim də arzum odur ki, Azərbaycanda mühacirət muzeyi də yaradılsın və mən açığı öz şəxsi kolleksiyam ətrafında belə bir muzey yaratmaq arzusundayım. Əgər dövlət və yaxud da ki, hər hansı bir iri şirkətlər mənə kömək edərlərsə, mən bu muzeyi açmağa hazıram və bu materialların hər kəs tərəfindən daha rahat görülməsi, eləcə də qorunması baxımından belə bir muzeyə ehtiyac var və bütün hallarda bunun həyata keçirəcəyimə inanıram.